Mövləddin Qurbanəliyev, Rayon Arıçılar Assosiasiyasının sədri. Bura gördüyünüz kimi, mənim dağlıq zonada, deyək ki, cökə balı üçün arxanamın yerləşdiyi bir yerdir bura. Və istədiyi vaxtları, əgər istəyirlərsə, gecələmək də burada mümkündür, qalırlar burada. Həm istirahat edirlər, həm arıçılıqla maraqlanırlar və arı məhsullarıyla belə maraqlı olurlar gələn turistlər. Mən hamını şəhərdən kəndə, Zaqatala rayonunun yuxarı Tala kəndinə dəvət edirəm.